Əziz prezidentimizə, Heydər Əliyev cənablarına müraciət edərək deyirəm. Əziz prezident, əsərin olan müasir Azərbaycanı gücləndirəcəyik, zənginləşdirəcəyik, hər tərəfli inkişaf etdirəcəyik, sənin yolunla yeni qələbələrə doğru gedəcəyik. Ümummilli liderimizin siyasi kursunun qurtuluş yolu olduğunu görən xalq 20 il öncə, oktyabr ayının elə bu günündə keçirilən seçkilərdə ümummilli liderin layiqli varisi İlham Əliyevi dəstəkləyərək 76,8% səslə onu prezident seçdi. Sizi əmin etmək istəyirəm ki, Naxçıvana bu vaxta qədər Azərbaycan rəhbərliyi tərəfindən göstərilmiş diqqət, qayğı bundan sonra da göstəriləcək. Bu Heydər Əliyev siyasətidir, mən də bu siyasəti davam etdirirəm. Bu sözləri cənab İlham Əliyev prezident seçildikdən sonra ilk dəfə məhz burada, Naxçıvanda 2004-cü il mayın 12-sində Naxçıvan Muxtar Respublikasına səfəri zamanı demişdi. Tarix 14 may. Naxçıvan Muxtar Respublikasının 80 illik yubileyi təntənəli şəkildə qeyd edilirdi. Prezident İlham Əliyev əməlləri ilə bu 20 ildə əsrə bərabər möhtəşəm bir tarixə imza atdı. Bu zaman kəsiyində atılan məqsəd yönlü addımlardan, həyata keçirilən tədbirlərdən, görülən işlərdən doğma Naxçıvanımıza da böyük pay düşdü. Ölkə başçısının Naxçıvana sonuncu səfəri də vacib bir tarixə təsadüf edildi. Azərbaycanın 24 saat içində Qarabağda qazandığı zəfərdən sonra Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla Naxçıvandakı görüşü, Türk dünyasının iki böyük liderinin məhz Naxçıvanda görüşü həm Qarabağ məsələsində, həm də Zəngəzur dəhlizi üçün dünyaya güclü bir mesaj oldu. Uzun zaman davam edən işğaldan sonra azad edilmiş Şuşa şəhərində Şuşa bənaməsi, müttəfiqlik bənaməsi bizim münasibətlərimizi yeni müstəviyə qaldırdı. Bugün bu əlaqələr ən yüksək zirvədədir. Dövlət başçısının Naxçıvana səfərlərini təhlil edərkən bir daha aydın oldu ki, bu 20 ildən artıq bir dövrdə Muxtar Respublikamızda hər bir sahədə inkişaf, irəliləyiş əldə olunub. Bu ölkəmizdə, eləcə də Muxtar Respublikamızda ümummilli lider Heydər Əliyev siyasətinin yaşadılması və onun yaradıcı şəkildə davam etdirilməsinin bəhrəsidir. Xalq öz prezidentini sevir, xalq öz prezidentinin arxasındadır. Əminik ki, bu qarşılıqlı inam 20 ildə əsrə bərabər möhtəşəm bir yol qət edən xilaskar prezident, müzəffər Ali Başkomandan, yenilməz sərkərdə cənab İlham Əliyev, Azərbaycanımızı bundan sonra da daha böyük zəfərlər aparacaq. Yaşasın qəhrəman Azərbaycan xalqı, yaşasın azad, müstəqil Azərbaycan.